Gürcüstan və Azərbaycan sərhədində xüsusi dəhliz yaradılıb. Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin məlumatına görə, dəhliz vasitəsilə Azərbaycanda olan Gürcüstan vətəndaşları öz ölkəsinə, Gürcüstanda olan Azərbaycan vətəndaşları isə ölkəmizə qayıda biləcək. Azərbaycanla Gürcüstan arasında bütün nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılıb. Həmçinin, Gürcüstana gələn avtobuslara müvəqqəti məhdudiyyət qoyulub. Azərbaycanlıların həmin istiqamətdə, əcnəbi vətəndaşların isə Gürcüstandan ölkəmizə girişinə müvəqqəti qadağa qoyulub. Yük daşımaları üçün də tranzit dəhliz təmin olunub.